Salam əziz izləyicilər, riyaziyyat sevərlər. Bugün bu dəfəki mövzumuz belə adlanır. Kəsr rasionalı tənliklər, kvadrat tənliyə gətirilən tənliklər, məşğulu modul işarəsi daxilində olan tənliklər. Və bir-bir mən bu tənlik növlərini şərh edəcəm. Birinci, kəsr rasionalı tənliklər. Kəsr rasionalı tənliklər şərh edilməzdən əvvəl, əvvəlcə bəzi anlayışları verək. Toplanma, çıxma, vurma, bölmə, qüvvətə yüksəltmə əməllərinin köməyi ilə ədədlərdən və dəyişənlərdən tərtib olunmuş ifadələrə rasional ifadələr deyilir. Rasional ifadələrin iki növü var. Birinci, tam rasional ifadələr. İkinci isə adlanır kəsr rasional ifadələr. Rasional ifadədə dəyişənə və ya dəyişən daxil olan ifadəyə bölmə məli yoxdursa, belə ifadələr tam rasional ifadələr adlanır. Rasional ifadələrdə dəyişənə və yaxud dəyişən daxil olan ifadəyə bölmə məli varsa, onlara kəsr rasional ifadələr deyilir. Misallar göstərək. 3-də 2x kvadratı plus 1 tam rasional ifadədir. 3x kvadrat minus 2x tam rasional ifadədir. Kəsr rasional ifadələrə aid misal göstərmək olar. 1 bölək x plus 3. X minus 1 bölək 2x kvadrat plus 1 və s. Kəsr rasional ifadələrə nümunələr. Kəsr rasional ifadələr, deməli, əgər tam rasional ifadələrlə bağlı olan əvvəlcə tam tənliyin tərifini verək, sonra kəsr rasional tərif edək. Yalnız tam rasional ifadələrdən ibarət olan tənliyə tam rasional tənlik deyilir. Məsələn, 3-də 2x kvadratı plus 3 bərabərdir x-ə. 4x kvadratı minus 2x plus 3 bərabərdir 0. Kəsr rasional ifadələrdə, deməli kəsr rasional tənliklərdə belə tərif edilir. Heç olmazsa bir kəsr rasional ifadə daxil olan tənliyə kəsr rasional tənliklər deyilir. Kəsr rasional tənliklər deyilir, bir neçə misal yaza bilərik. 1 bölək x minus 1 üstəgəl 3 bərabərdir x-ə. 3 bölək x plus 2 üstəgəl 1 bölək x bərabərdir 5. Bunlar kəsr rasional tənliklərdir. İndi kəsr rasional tənliklərin həll olunma metodikasını izah edək, sonra bir neçə nümunə izah edək. Kəsr rasional tənlikləri həll etmək üçün aşağıdakı qaydalara əməl etmək lazımdır. Birinci, kəsrlərin məxrəclərinin ən sadə ortaq məxrəcini tapmalı. Deməli, ən sadə ortaq məxrəcin tapılması. İkinci, tənliyin hər iki tərəfini ən sadə ortaq məxrəcə vurmaq, hər iki tərəfi ən sadə ortaq məxrəcə vurmaq. Üçüncü, alınan tam tənliyi həll etmək. Tam tənliyi həll etmək və dördüncü, alınan köklərin içərisində məxrəcin sıfırları varsa onları atmaq. Yəni, onlar kənar kökdür, kök sayılmır. Dördüncü,
məxrəcin sıfırları varsa, məxrəcin sıfırları varsa, onları atmaq. Deməli, bu qaydalara əməl edib, biz istənilən kəsrəsindən tənliyi həll edə bilərik. Mən bir neçə nümunə yazacağım. Nümunə 1. Belə bir misala baxaq. Y kvadrat minus 2y bölək y minus 2 bərabərdir 2 bölək 2 minus y. Bu tənliyi baxıram, birinci kəsrin məxrəcində y minus 2-dir, ikinci də 2 minus y. Onu yazıram, y minus 2-də y kvadrat çıxalış y. Bərabər, burada məxrəci verirəm surətə, burada da məxrəci eləyirəm y minus 2, mənfi 2. Göründüyü kimi, ən sadə ortaq məxrəci ilə bir dənə kəsir, eyni kəsirlər olduğundan, məxrəcilər eyni olduğundan, ən kiçik, ən sadə ortaq məxrəc y minus 2-dir. Y minus 2-yə vuraq. Aydındır ki, y minus 2-yə vuranda y minus 2 fərqlidir, 0 olmalıdır. Y də fərqlidir 2-də. Alıram burandan sonra y kvadrat minus 2y bərabərdir mənfi 2-yə. Y kvadrat minus 3y üstə gəlir 2 bərabərdir 0-a. Buradan kvadrat tənliyi həll edib tapırıq. Y 1, 2 bərabərdir. 2-də 3 plus minus 9 çıxaq. 4 vur 2, 8. Və tapdıq ki, 3 plus minus 1 bölək 2. Y 1 bərabərdir 2. Y2 bərabərdir 1. Və məxrəcin 0 olduğundan birinci tapdığımız bu kök. O kənar kökdür. Kənar kök adlanır. Ona görə də sualın cavabı olur. Cavab Y bərabərdir vahidə. Yəni, tənliyin kökü 1-ə bərabərdir. İkinci bir başqa misal yazaq. Belə bir tənlik yazıram. Nümunə 2. 1 bölək x minus 2-nin kvadratı üstə gələk 9 bölək x plus 2-nin kvadratı bərabərdir 6 bölək x kvadrat minus 4. Və baxıram tənliyin sağ və sol tərəfindəki ifadələrə. Görürəm ki, ən sadə ortaq məxrəc elə x minus 2-nin kvadratı ilə vuraq x plus 2-nin kvadratı olur. Çünki x kvadrat minus 4, x minus 2, x plus 2-dir. Bunlardan hərəsindən bir iştirak eləyir. Tənliyin hər iki tərəfini bu ifadəyə kvadratına vuraq. Vuranda alıram x minus 2-nin kvadratları sayıdır x plus 2-nin kvadratı. Üstə gəl 9 vuraq x minus 2-nin kvadratı bərabərdir. Hərəsindən 1-i x kvadrat minus 4-ə çıxar gedir və qalır 6 x kvadrat minus 4. Müxtəsər vurma düsturları tədqiq edib açırıq. X kvadrat plus 4, x plus 4. Üstə gəl 9 x kvadratı minus 36 x plus 36. Bərabərdir 6x kvadrat minus 24-ə. Baxırıq burada, x kvadratıdır 10x kvadrat, sol tərəfdə 6 müsbət x kvadrat, 4x kvadrat, 4x, 36x, mənfi 4x oldu, minus 32x, 40, plus 24, plus 64, bu da bərabərdir 0-a. Və 4-ə ixtisar gedir, x kvadrat minus 8x plus 16 bərabərdir 0. Bu da x minus 4-ün kvadratını verdiyindən x bərabərdir 4 alırıq. Məhrəcin sıfırları x bərabərdir 1, 2-dir, x2-də mənfi 2-dir.
Gördüğünüz kimi bizim tapdığımız kök bunlardan heç birinə bərabər olmadığını, bu sualın cavabı, yəni misalın əlində x təliyin kökü x bərabər 4 olur. Və ikinci təliyimizə keçək. İkinci təliyimiz belə adlanır. Kvadrat təliyə gətirilən təliklər. Kvadrat təliklər mövzusunu keçəndən sonra kvadrat təliyə gətirilən təlikləri keçmək daha məqsəd uyğundur. O məqsədlə də mən bir neçə tip kvadrat təliyə gətirilən təlik növünü izah edəcəm. Birinci, üç hədli təliklər. Üç hədli təliklər. Üç hədli təliklər A, X'ın üstü 2N plus B, X üstü N plus C bərabərdir 0. 1. Burada A fərqlidir 0'dan. A, B, C məlum ədədlərdir. N daxildir, Z tam ədədlər çoxluğuna. Bir şəkilində olan təliyə kədir təlik deyilir və bu tip təlikləri həll etmək üçün x-in üstü n bərabərdir t əvəz edirik. Əvəzləmən yerinə yazanda onu alınır at kvadrat plus bt plus c bərabərdir 0. Bu təlikdən, kvadrat təlikdən t-ni tapıb əvəzləmə vasitəsilə x-i tapırıq. Yəni, bu təliyi həll edəndən sonra artıq x-i tapmaq asandır. Bir təliyində n bərabərdir 2 olan hala baxaq. N bərabərdir 2 olduqda alırıq a x-in üstü 4 plus b x-in kvadratı plus c bərabərdir 0. Bu şəkildə olan təliklər riyaziyyatdə bir kvadrat təliklər deyilir. Deməli, bu təliyin adı bir kvadrat təlik adlanır. Bir kvadrat təliyi də həll etmək üçün analoji qayda ilə x kvadrat bərabərdir t əvəzləməsi aparırıq. Buradan çıxır ki, x-in üstü 4 bərabərdir t kvadratı. Aldıq a t kvadrat plus b t plus c bərabərdir 0. Yenə də buradan t-ni tapıb əvəzləmə vasitəsilə x-i tapırıq. Gəl bir nümunə yazaq. Belə bir nümunə yazıram. 4 x-in üstü 4 minus 5 x kvadrat plus 1 bərabərdir 0. Təlini həll edin. X kvadratını əvəz edirəm t ilə. Buradan çıxdı ki, x üstü 4 bərabərdir t kvadrat. 4 t kvadrat minus 5 t plus 1 bərabərdir 0 kvadrat əliyini alırıq. T 1, 2 bərabərdir. 2 dəvə 4, 8, 5 plus minus. 5-in kvadratı 25, çıxaq. 4 vur 4, vuraq 1, 16. Və buradan alıram 5 plus minus 3 bölək 8. Aldıq ki, T 1 bərabərdir 1. T2 bərabərdir 8-də 2, 4-də 1. Əvəzləmədə yerinə yazırıq. X kvadrat bərabərdir 1 dəfə 1 alırıq. X kvadrat 1 dəfə bərabərdir 4-də 1. Və buradan X 1, 2 bərabərdir plus minus 1. X 1 bərabərdir mənfidir. X 2 bərabərdir müsbətdir aldıq. Buradan x, 3, 4 bir təlikdə olduğuna görə bunu 3, 4 əlişarə eləmək olaraq plus, minus 2-də 1 alırıq. X, 3 bərabərdir mənfi 2-də 1-ə. X, 4 də bərabərdir müsbət 2-də 1-ə. Deməli, gördüyünüz kimi bu tip təliklərdə əvəzləmə necə aparılır və kvadrat təliyi alır, misallar həll olunur. İkinci tip kvadrat təliyə gələn təliklərdən deyək. İkinci tip belə bir təlik. A vuraq
A1x'in kvadratı plus B1x plus C1 mötercat haricinden kvadrat plus B vurak A1x kvadrat plus B1x plus C1 plus C beraberdir 0 şekilli tənliklər. Bu tənliklər de kvadrat tənliyə getirilir. Əvvəlcələrə aparılır bu şəkildə A1x kvadrat plus B1x plus C1 bərabərdir T əvəz olunur. Və əvəzləməni tərifə yerinə yazanda alırıq AT kvadrat plus BT plus C bərabərdir 0. Burada da kvadrat tərifini həll edib əvəzləmə vasitəsilə x-i tapırıq. Bu çox asan olduğuna görə sadəcə olaraq TNT hesablamalardır. Buna nümunə göstərmirəm. Nümunə növbəti misallarda deyəcəm. Üçüncü tip. Üçüncü tip belədir. A x kvadrat plus b x plus c1 vuraq. A x kvadrat plus b x plus c2 bərabərdir d şəkilli tənlik. Bu şəkildə tənliklər də kvadrat tənliyə gətirilir. Kvadrat tənliyə gətirildiyini mən sizə bilirəm. Ki versəniz, hər iki mötərizə içərisinə eyni ifadələr var. AX kvadrat plus BX. Deməli, burada əvəzləmə nə aparmaq lazımdır? AX kvadrat plus BX bərabərdir T şəklində. Onda olacaq, yerinə yazanda olacaq T plus C1 vuraq T plus C2 bərabərdir D. Bunu da açıb işarələmələr aparsaq, yəni hesablamanı nəzərə alandan sonra T kvadrat plus PT plus Q bərabərdir 0 şəkilli tənliyə alırıq. Bu çevrilmiş kvadrat tənliyi həll edir T-ni tapandan sonra əvəzləmədə yerinə yazıb X-i tapırıq. Buna aid bir misal yazaq. Belə bir nümunə yazıram. 2x kvadrat plus x minus 1 vuraq 2x kvadrat plus x minus 4. Üstə gəl 2 bərabərdir 0. 2x kvadrat plus x, 2x kvadrat plus x. Bunu əvəz edirik. T ilə olacaq t minus 1. T minus 4 üstə gəl 2 bərabərdir 0. Aldıq T kvadrat minus 5T plus 4 plus 2 bərabərdir 0. Bunu da yazırıq T kvadrat minus 5T plus 6 bərabərdir 0 şəkilli çevrilmiş kvadrat tənliyə alınır. T 1, 2 bərabərdir. 2-də 5, plus, minus, 5-in kvadratı 25, çıxar, 4 vur 6, 24. Və buradan alıram bərabərdir, 2-də 5, plus, minus, 1. T1 bərabərdir, 2, T2 bərabərdir, 3. Gətirib əvəzləmədə yerinə yazırıq. 2x kvadrat plus x bərabərdir bir dəfə 2-yə, 2x kvadrat plus x minus 2 bərabərdir 0. X 1, 2 bərabərdir. 4-də mənfi 1 plus minus 1, 2-də 4, 8, 16. 10 kök altda 17. Deməli, bu halda oldu. X 1 bərabərdir. Mənfi 1 minus kök altda 17 bölək 4. X 2 bərabərdir. Mənfi 1 plus kök altda 17 bölək 4. İndi üçü nəzərə alaq, ikinci halı nəzərə alaq. X kvadrat plus x bərabər ikinci kök orada t-yə nəzərən 3 idi. 2x kvadrat plus x minus 3 bərabərdir 0. Eyni tənli olduğundan üçüncü, dördüncü köşələr kimi işarə etmək olar? 4, mənfi 1, plus, minus, 1, üstə gəl.
24. 4 buraq 2, 8, 3 dəfə 8, 24. Alırıq mənfi 1 plus minus 5 bölü 4. X'i 3 bərabərdir vahidə 1'ə. X 4 bərabərdir mənfi 4'də 6, o deyilir 2'də 3'ə. Beləliklə, bu tip kvadrat tənliklərdə biz öyrənmiş hesab olduq. Bir tipdə kvadrat tənliyə gətirilən tiplərdən deyim, sonra mövzumuzu davam etdirərik. Dördüncü tip kvadrat tənliyə gərək. Belə bir tənliyə baxaq. X plus A. Bura X plus B. X plus C. X plus D. Bərabərdir M şəkilli tənlik. Yəni bu tip tənlikləri kvadrat tənliyə necə gətirildi, hansı əsaslarla gətirildiyini deyəcək. Aşağıdakı şərtlər ödənildikdə şərtlərdən biri A plus B bərabərdir C plus D və ya A plus C bərabərdir B plus D və nəhayət A plus D bərabərdir B plus C şərtlərindən biri ödənildikdə 4 şəkilli tənlik kvadrat tənliyə gətirilən tənlik olur. Və buna da bir nümunə yazıb başa izah edəcəm. Belə bir nümunəyə baxıram. X minus 1 vura X plus 3 vura X plus 4 vura X plus 8 üstəgəl 96 bərabərdir 0. Diqqətlə baxsanız görərsiniz ki, mənfi 1 üstəgəl 8 bərabərdir 7-yə. Burada da 3 ilə 4, 3 plus 4 bərabərdir 7-yə. Onda bu tənlik kvadrat tənliyə gətirilə bilər. Sadəcə olaraq biz x minus 1 ilə x plus 8-i bir qruplaşdırıb buraq bir-birinə və o birisi də x plus 3 buraq, x plus 4-ü də bir buraq açaq. 96 bərabər 0. Bu iki ifadəni bir vururam. Bu birisi iki ifadəni bir-birinə vuraq, görək nə alır. Buradan alıram x kvadrat plus 7x minus 8 x kvadrat plus 7x plus 12 plus 96 bərabər 0. Diqqətlə baxsanız görərsiniz ki, x kvadrat plus 7x, x kvadrat plus 7x. Eyni ifadələrdir. Onu bir t ilə əvəz edək. Alıram t minus 8, vuraq t plus 12, üstəgəl 96, bərabərdir 0-a. Açıb hesablamamıza başla, t kvadratı, 12T minus 8T plus 4T minus 96 plus 96 bərabərdir 0. İslah olur. T kvadrat plus 4T bərabərdir 0 aldı. Buradan çıxır ki, T1 bərabərdir 0'a. T2 bərabərdir mənfi 4'ə. Və əvəzləməmizi misalda yerinə yazırıq. X kvadrat plus 7X bərabərdir bir dəfə 0'a. Buradan çıxdı ki, x1 bərabərdir 0, x2 bərabərdir mənfi 7. Bir dəfə də x kvadrat plus 7x bərabər oldu mənfi 4-də. X kvadrat plus 7x plus 4 bərabərdir 0. X eyni tənliyə oldu, ona görə 3, 4 işarə eləmək olar. 2-də mənfi 7 plus minus 49 minus 16. Bu da bərabərdir. Mənfi 7 plus minus kök altında 33. Böləyik ki, yəni burada x 3 bərabərdir mənfisindən götürmək olar. Kök altında 33 böləyik ki,
x4 de beraberdir. Menfi 7 plus kök altta 33 bölünsün 2. Beləliklə biz kvadrat təliyə gələn təliklərdən bir neçəsini yazdıq. Ən çox istifadə olanları, lazımları növbəti mövzumuza keçək. Mövzumuzdan gördüyümüz kimi, 3 tip tənliyə örgənidir. İlk 2 tipi yazdıq örgənlik. Yəni, bildiniz ki, kəsr rasional tənliklərin həlli necə olmalıdır? İkinci kvadrat tənliyə gətiriləndən. Üçüncüsü isə məşhulu modul işarəsi daxilində olan tənliklər adlanır. Məşhulu modul işarəsi daxilinde olan tənlikler. Daxilinde olan tənlikler. Mən bu tənlikleri ayrı-ayrı yazacağım ve onların həllini nümunə kimi göstereceğim. Birinci baxırıq burada. Modul fx bərabərdir a şəkilli tənlik. Belə ki a böyük bərabərdir 0. Bu halda fx buradan çıxır ki, bir dəfə bərabərdir mənfi a'ya, bir dəfə de fx bərabərdir a'nın üzrə. Nümunə göstərək. Modulda 2x minus 1 bərabərdir 3 tənliyini həll edin. Buradan çıxır ki, 2x minus 1 bərabərdir bir dəfə mənfi 3'ə, 2x minus 1 bir dəfə də müsbət 3'ə bərabərdir. Və biz aldıq. 2x bərabərdir mənfi 2. Burada da aldıq 2x bərabərdir 4. Deməli alındı ki, x1 bərabərdir mənfi 1'ə, x2 ilə bərabərdir 2'ə. İkinci tip təliyə baxaq. Modul fx yenə də bərabərdir a'ya, amma a kiçikdir 0'dan. Demək bilirik ki, modulda fx böyük bərabərdir 0 şərtini ödəyir. Ona görə də a kiçikdir 0 buradan çıxır ki x bərabərdir bu halda boş çoxlu, yəni həlli yoxdur. Modul mənfi ola bilməz. Həlli yoxdur. Üçüncü tip belə bir təliyə baxaq. Modul fx bərabərdir jx şəkilli tənlik. Və buradan alırıq ki, fx bir dəfə bərabər olacaq j, mənfi jx-ə, fx bir dəfə də bərabərdir müsbət jx-ə. Sonra bu tənlikləri həll edib, x-ləri tapırıq. Buna aidd bir nümunə göstərək. Nümunə, modulda 2x minus 1 bərabərdir x plus 7. Buradan alıram. 3x minus 1 bərabərdir. Bir dəfə x plus 7'yə. 3x minus 1 bir dəfə bərabərdir. Mənfi x minus 7'yə. Birinci halı həll edək. 2x bərabərdir 8 aldıq. X 1 bərabərdir 4. İkinci halda 4x bərabərdir. Mənfi 6'ya. X2 bərabərdir mənfi 2'də 3'ə. X2 bərabərdir mənfi 2'də 3'ə. Və dördüncü tip tənliyi deyək, davam edək. Dördüncü tip tənliyi silin bunları davam edək. Modul fx bərabərdir modul jx şəkilli tənliklər. Deməli, mən sizə deyim ki, modulun əsas xassələrindən biri belədir.
modulda x'in kvadratı bərabərdir x'in kvadratına. Bir xassə qaydada belədir. Modul x kvadratının əvəzini deməli x kvadratını yazsa, bu keçidi orada eləmək olar. Yəni olacaq, hər iki tərəfi kvadrata yüksəldək. Kvadrata yüksəldəndə modul işarəsi yazılmır buna əsasən. Olacaq, f kvadrat x bərabərdir j kvadrat x. Buradan alıram fx minus jx. Vuraq fx plus jx. Bərabərdir sıfıra. Hasil sıfıra bərabər olduğunu, hər bir vuruq sıfıra bərabər olur. Buradan alırıq fx bərabərdir jx-ə və fx bərabərdir mənfi jx-ə. Sonra həll edib bizə təliyin köklərini tapırıq. Bunu da misal üzərində yazaq. Tutaq ki, nümunə. Modulda 2x minus 1 bərabərdir modulda x plus 3. Təliyin hər iki tərəfini kvadrata yüksəldirəm. Olacaq 2x minus 1-in kvadratı bərabərdir x plus 3-ün kvadratı. Kvadratları açmıram, keçirdirəm bir tərəfə. Müxtəsər vurma düsturlarından a kvadrat minus b kvadrat bərabərdir a minus b vuraq. A plus b düsturu tətbiq edirəm. Olacaq onda 2x minus 1 çıxaq x çıxaq 3 2x minus 1 üstə gəl x üstə gəl 3 bərabərdir 0. Buradan aldıq x minus 4 vuraq 3x plus 2 bərabərdir 0'a. X1 bərabərdir 4, X2 bərabərdir mənfi 3-də 2. Mənfi 3-də 2. Beşinci tip təliyin beşinci tip təliyi deyək. Beşinci tip təliyimiz belədir. X kvadrat belədir. AX kvadrat plus B modul X plus C bərabərdir sıfır şəkildə təliyilər. Bayaq dedik ki, X kvadrat bərabərdir. Modul X-in kvadratı eyniliyi doğrudur. Bunu götürüb burada nəzərə alsam, olacaq A modul X-in kvadratı plus B modul X plus C bərabərdir 0. Və modul X bərabərdir T əvəzləməsini aparırıq. Burada modul X kvadratı da olacaq T kvadratı. Və alıram, əvəzləməni nəzərə alsaq, A T kvadrat plus B T plus C bərabərdir 0. Buradan T-ni tapıb, əvəzləmə vasitəsilə x-i tapırıq. Gəlin buna da bir misal, nümunə yazaq. X kvadrat minus 4 modul x plus 3 bərabərdir 0. X kvadratın yerinə modul x-in kvadratını yazıram. Çıxaq 4 modul x plus 3 bərabərdir 0. Buradan modul x-i əvəz edirik t ilə. Onda olacaq t kvadrat minus 4t plus 3 bərabərdir 0 şəkildə təliyik. Buradan t 1, 2 bərabərdir. İkinci əmsal cüt olduğuna 2-yə bölmə düsturundan istifadə edirəm kvadrat təliyi üçün. 2 plus minus 4 çıxar 3. Bu da bərabərdir 2 plus minus 1. T 1 bərabərdir 2 çıxar 1, 1. T2 bərabərdir, 2 üstə gəl 1 bərabərdir 3. Və bu əvəzləmədə nəzərə alsam, modul x bir dəfə bərabərdir 1, modul x ikinci dəfə bərabərdir 3 olur. Buradan x1 bərabərdir mənfi 1 tapırıq, x2 bərabərdir müsbət 1, x3 bərabərdir mənfi 3, x4 də bərabərdir müsbət 3. Beləliklə, bu şəkildə təliyi də, məhçulu modul işarəsi daxilində olan təliyi də həll etmiş olduq.
İndi mən sizə bir başqa növdə deyəcəm, belə bir 6-cı növ, yəni tip bu tənliklərdən deyim. Altı modul FX bərabərdir, yəni FX'in özünə ola bilər və yaxud mənfi FX-ə. Bu şəkildə olan tənliklərin həlli. Belə tənliklər həll etmək üçün, yəni modul daxilində FX, sağda FX-in özü ya da əks işarə ilə sonunda sağ tərəf böyük bərabərdir, sıfır bərabərsiliyi həll olunur və oradan alınan oblas verilmiş tənliyin həll olunur. Mötərizə uyğun mənfi FX böyük bərabərdir, sıfır həll edirik. Misal üzərində izah eləyək. Nümunə, modulda 3x minus 1 bərabərdir 1 minus 3x. Gördüyünüz kimi ikinci hala uyğundur. 1 minus 3x böyük bərabərdir 0 yazırıq. Mənfi 1-ə vurur, x-in əmsalı mənfi olduğuna görə alıram 3x minus 1 kiçik bərabərdir 0. Mənfi 1-ə vuranda bərabərsiliyin istiqamət əksinə dəyişdi. Buradan da x kiçik bərabərdir 3-də 1. Bu cavab isə, onu görsün, x daxildir, mənfi sonsuzluqdan 3-də 1-ə qədər alır. Yəni, ədəd oxu üzərində göstərmək istəsəniz, nöqtə 3-də 1-dən kiçik oblastır. Bu, verilən tənliyin həllər çoxluğu olur. Və nəhayət, bir başqa tipdə tənliyin çox tip növlərini demək olar. Birində, 7-cidə belə birdir. Əgər kök altda f kvadrat x bərabərdir, tutaq ki, gx olsa, bilirik ki, kök altında x-in kvadratı bərabərdir modul x-ə. Bu eyniliyi tətbiq etməklə biz alırıq fx bərabərdir gx tənliyi ki, bayaq yuxarıda biz bu tənliyi həll etmiş olduq. Yəni, köklə veriləndə bunu burada ona görə qeyd elədim ki, modulu tənliyə gəlməyini izləyicilərimiz görsün, bilsin. Və sağ tərəfdə yenə də FX-in özü də ola bilər və s. və s. Və nəhayət sonuncu, 8-ci tip tənliyi deyəcəm. Belə bir tənlik formasına baxaq. Tutaq ki, mən ən sadə formasını deyəcəm ki, hamı başa düşə bilsin. X minus A üstə gəl. X minus B bərabərdir S şəkilli tənlik. Və burada qeyd edək ki, A kiçikdir B-dən, S də böyükdür, sıfır olmalıdır. Burada minus da ola bilər, əmsallar da ola bilər. Yəni, bayaq dediyim ki, mən sadə halı götürürəm. Bu misalı həll eləmə metodikasının belə izah olunur. Hər bir modul içərisindəki faydanın sıfırlarını tapırıq. Yəni, birinci, x1 bərabərdir A olur, x2 bərabərdir B. A da B-dən kiçik olduğundan ədəd oxu üzərində göstərirəm. A solda yerləşir və B sağda yerləşir. Bu tənlikləri həll eləmək üçün aşağıdakı halları araşdırmalı oluruq. Birinci hal, x kiçikdir A-dan. İkinci halda, x böyük bərabərdir bu hissəni araşdırırıq. X böyük bərabərdir A kiçikdir B və üçüncü hal, x böyük bərabərdir B. Bu üç halı araşdırırıq, kökləri tapırıq. Ola bilər ki, hər hansı bir halda uyğun tapılan kök kənar kök olsun. Onda onu kök kimi qəbul eləmirik. Və gəlin, misal üzərində dediyim kimi izah eləyək. Yazaq, belə bir nümunəyə baxaq. Modulda x plus 1 üstə gəl 2 modulda x minus 2 bərabərdir 6 şəkilli tənlik.
Sıfırları tapırıq əvvəlcə. X 1 bərabərdir. Belə deyək, mənfi 1. X 2 bərabərdir 2. Ədəd oxu üzərində göstərək bunları. Mənfi 1. Bu da 2. Və bu halları, uyğun halları araşdıraq. Birinci hal. X kiçikdir mənfi 1 olanda. Təlnişdəki modul içərisində olan ifadələr belə dəyişir. Bu olacaq mənfi x minus 1. Üstə gələk 2. Bu da dəyişir işarəsini. 2 minus x bərabərdir 6. Alıram. Mənfi x minus 1 üstə gəl 4. Çıxar 2 x bərabərdir 6-ya. Buradan alıram. Mənfi 3x bərabərdir. 3x bərabərdir. Mənfi 1. Bizdə x kiçikdir mənfi 1-də. Deməli, bu halda tapdığımız kök ödəmir. O, bizim təliyin kökü deyil üçün şərti ödəməli. X mənfi 1-dən kiçik olanda bu qiyməti ala bilməz. İkinci hal araşdırırıq. İkinci halda belədir. X böyük bərabərdir mənfi 1-dən. X kiçikdir 2-dən. Belə olan halda, mənfi 1-dən böyük bərabər olan halda, işarə tənlikdə x plus 1 öz işarəsini saxlayır. X plus 1. Burada isə üstə gəl 2. 2 minus x bərabərdir. 6 olur. X plus 1 üstə gəl 4. Çıxar 2x. Bərabərdir 6-ya. Buradan da mənfi x bərabərdir. 6 çıxar 5, 1. X 1 bərabərdir. Mənfi 1. Və bu artıq bizim təliyin köküdür. Çünki x 1-dən böyük bərabər idi. Mənfi 1-dən böyük bərabər idi. Alır və oblasta daxildir həll. Təliyin bir kökündə. Üçüncü halı araşdıraq. Üçüncü halımız belədir. X böyük bərabərdir 2-də. X böyük bərabərdir 2 olanda təlin özünə baxırıq. Hər iki modulda olan ifadələr olduğu kimi qalır, çünki müsbətdirlər. X plus 1 üstə gəl 2 X minus 2 bərabərdir 6-ya. X plus 1 üstə gəl 2 X minus 4 bərabərdir 6-ya. 3x bərabərdir. Mənfi 5. Deməli, mənfi 3, 9. X 2 də bərabər oldu 3-ə. Beləliklə, 3 də bu oblasta daxil olduğundan təliyin kökü hesab edilir. Verilmiş təliyin 2 kökü var. X 1 bərabərdir, mənfi 1. X 2 bərabərdir, 3-ə. Mən bilən... 3 növ tənlik ki, keçdik, bir də sıradalayıram. Kəsirasiyalar tənliklərin həlli, kvadrat tənliyə gətirilən tənliklər, məşğulun modul işarəsi olan tənliklərə 8 təqdim, 8 nümunə və onun nəzəri hissələrini şərh eləmiş oldu. Bununla məqsədimizə layiq olmuş hesab edirəm özümüzü. Sağ olun, gələn görüşlərə diqqətinizə görə təşəkkür edirəm.